Xalq artisti Natiq Şirinovun evində toy olacaq. Sənətçinin qızı Sevil ailə qurur. Nağara ifaçısının övladı Semih adlı şəxslə nikah masasına oturacaq. Bu barədə aparıcı Nanə Ağamalıyeva 7 tamam verilişində bildirib. Ötən ilin noyabrında nişanlanan cütlüyün toy məclisi aprelin 12-sində şəhər restoranlarından birində keçiriləcək. Qeyd edək ki, Natiq Şirinovun musiqiçi oğlu Ümid Natiqoğlu əməkdar artist Fərqanə Qasımovanın qızı Fatimə ilə evlidir. Fatimə xalq artisti Alim Qasımov nəvəsidir. Əməkdar artist Elnarə Abdullayevanın qızı Xədicənin toyunu aparıcı Nanə Ağamalıyeva idarə edəcək. Bu barədə sənətçi 7 tamam verilişində qonaq olarkən bildirib. O artıq toya hazırlaşdıqlarını bildirib. Yavaş-yavaş toya hazırlaşırıq. Mənə bir dəfə sual vermişdilər ki, sənət dostlarına arxayın olub toy edərsən? Cavab verdim ki, elə biz bir-birimizə arxayın olub toy edirik. Qeyd edək ki, Elnarə Abdullayeva qızı Xədicəyə ötən ilin iyulunda nişan edib. Xədicə Cavad adlı bəylə ailə qurmağa hazırlaşır.